razıdır, o müəllimin üzərinə gedir də. Gəlin real danışaq da, cəmiyyət bu gün belədir. Mən düşünmürəm Zamanə ki, belədir. Mən Zaur düşünmürəm bəy, ki, mən bir belədir. Yəni, pedaqoq ona kimi heç kim danışıram. səlahiyyət vermir axı. Heç kimin belə bir səlahiyyəti yoxdur ki, sən pullananda müəllimin üstünə Bəli, gedəcəksən. vermir o Heç kimin səlahiyyəti belə bir heç kim. hüququ yoxdur ki, Bəli. axı. Yazılmış belə bir Bəzi- qanun yoxdur ki, sən pulun artan kimi müəllimin üstünə gedəcəksən. Dəyərli Elədir sistemi də, yazılır fakt, ki, doktor. dəyərli sistemi bunların məcəlləsində yazılmır, vəkillərin. Dəyərli sistemi cəmi biz özümüz qururuq. Mənim indi buradan deməyim, sizin deməyiniz, axı bax indi deməyimiz bunun, biz müzakirə eləməyimiz, müəllimi belə nümunə gətirməyimiz, Bəli. ona gətirəcək ki, müəllimin statusu qalxdı. Sabah başqa bir translyasiya üsulu ilə müəllimin bir Məsələn, mən düşünmürəm ki, bunu hansısa bir ziyalı zümrə, o pullu ziyalı zümrə, yəni Amma oxuyan, həqiqət odur da, Zaur. özü qazanan Cəmiyyət. ziyalı Doktorun zümrələr dediyi ki, var, özü adamlar hamısı qazanan ziyalı müəllimə- zümrə, müəllimə o hakimə müəllimin üzərinə şahid getmiş olsun. edir. Bu Bəzən nadir, uşaqlar bu ondan istisnalardır. istifadə Məsələn, bir neçə adam məncə belə ola bilər. Amma bütünlükdə kütləvi hal almayıb ki, hər kəs dursun müəllimin üstünə belə getsin. Sadəcə ora mənə maraqlıdır ki, valideynin niyə müəllimə inamı qalmayıb? Bir məqam var. Müəllim, bəlkə müəllimlərin də hansısa bir yanlışı və rəftarı deyək ki, Zaur bəy, belə bir mən fikir fikir formalaşdırıb. bildirə bilərəm pedaqoq kimi. 17 ilin tarix müəllimi kimi çalışmış insanam və qeyd Qızım, sən eləmək elə özünün 17 istəyirəm yaşına ki- oxşuyursan. Sən nətər 17 il müəllim kimi çalışmısan? 17 il məktəb liseydə Maşallah. tarix müəllimi işləmişəm və bizdə son illər kurikulum proqramı üzrə gedir və orada tələbələr, şagirdlər şəxsiyyət yönümlü prinsip üzrə tərbiyə olunur. Amma valideynlər bunu düzgün hələ ki, mən deyərdim ki, ən böyük bədbəxtçilik də odur ki, hələ də o şəxsiyyət yönümlü nədir anlaya bilmir. Şəxsiyyət yönümlü odur ki, sən uşağını fərd olaraq tərbiyə edib evdən buraxmalısan ki, məktəb də onu o cür qəbul Ay, sağ ol. etsin. Yəni, Bugün mən bildiyim qədərilə tam əməkdaşlıq olmalıdır. Valideynlə mən başqa müəllim- bir şey deyirəm. Əvvəl məsələn məktəblərdə belə gedirdi, təlim, tərbiyə Ocağı, müəssisəsi bəli. kimi gedirdi. İndi tərbiyə məsələsi oradan çıxarılıb məncə, yoxsa Təlim, artıq tədris mərkəzi. təlim, tədris Bəli. mərkəzi kimi gedir. Ola bilər səhv deyərəm amma, yəni məni düzəldin səhv, əgər səhv varsa. Artıq tərbiyə sözünü məktəb özü çıxardıb oradan ki, mən niyə tərbiyə verməliyəm? Yəni Burası da var evdən axı. uşaq tərbiyə alıb gəlməlidir və nəyi qeyd Yəni edək? Hüseyin bəy çox Uşaqlara emosional, çox oddalovlu çıxışından sonra Zaur əvvəl vardı müəllim, məsələn xanım təlim, çox tərbiyə düzgün buyurur. ocağı. Bəli, evdə uşaq tərbiyə almalıdır birinci növbədə. Bəli. Axı elə valideynlər var ki, məsələn tərbiyə verə bilmir də. Bu adam